Qızlar, salam aleykum, hər vaxtınız xeyirli, bərəkətli olsun. Yeni videomda hər birinizi xoş gördüm. Bəli qızlar, bilirəm, yenə də gecikmişəm. Hər videoda mən bu sözü deməliyəm. Son videomun üstündən deyəsən artıq 2 həftəyə yaxın vaxt keçib. Neynədimsə də alınmadı vaxtında videonu paylaşmaq. Kənd yeridir, günlər qonaqlı qaralı keçir, nə bilim, uşaqlarla başımız qarışır. Araya biraz da tənbəllik girəndə əlbəttə ki, vloq yaddan çıxır. Amma dedim artıq mən kənddə çəkdiyim videoları paylaşmalıyam. Ona görə də bu videonu aradan çıxartmalıyam ki, kənd videolarını sizinlə bölüşə bilim. Bu vloqdakı qızlar neynədimsə də belə uzun alındı. O qədər kəsdim, doğradım, gördüm yox. 48 dəqiqədən aşağı mən bunu heç cür sala bilmirəm. Yenə də izləsəz də, izləməsəz də sağ olun. Amma çalışdım, yəni videonu biraz rəngarəng eləyim ki, sıxılmayasınız. Vloqdakı əsasən kənd qabağı evdəki, yəni məndəki vəziyyət barədədir. Hər şeyi açıb tökmüşəm ortalığa. Yəni mən burada bilim ki, nəyi kəndə aparacağam, nəyi aparmayacağam. Yəni o barədə burada danışıram gördüyünüz kimi. Bir də ki, bir neçə xanım izləyicinin xahişi ilə məndə mətbəx dolablarının ümumi düzəni haqqında məlumat verirəm burada sizə. Yəni nəyi necə saxlayıramsa o barədə danışıram. Düzdür, məndə hal-hazırda dolablar çox qarışıqdır. Yəni heç nə yığışdırmamışam, nəyə necə var elə göstərmişəm. Yəni ümumi belə bir məlumat verdim qab-qacaqlar haqqında əsasən. Ümid edirəm sıxılmazsınız video uzun olduğuna görə. Axıra kimi izləsəz də nə yalan deyim çox sevinərəm. Çünki əziyyətim boşuna getməz. Və gəlin başlayaq bu şkafdan. Üzümə maska taxmışam. Mətbəx videosu çəkəndə ən çətinliyi çəkdiyim anlar baxın bu dəmir qazanlardır. Çünki bunlar məni əks etdirir. Ona görə üzümü bağladım. Səsim yəqin biraz boğuq düşə bilər. Deməli, buradan başlamaq istəyirəm. Görün, burada mənə nə lazımdır, nə lazım deyil. Bu qabı necə gəldi qoymuşam. Bir xanım mənə sual vermişdi. Bir-iki dəfə özdə deyəsən eyni sual vermişdi ki, çelik qablar. Mən də başa düşmürəm ki, yəni məndə elə də çelik qab, yəni dəmir qab nəzərdə tutur da. Məndə axı elə də çox dəmir qazan yoxdur. Sonra yadıma düşdü ki, bəlkə ola bilsin bu qabları deyir. Bunlar da ki, qazanlar deyil, adi, yəni ucuz dəmir qablardır da. Sadəcə keçən kanalımda mən evdən nə qədər plastik qab çıxartmışdım. Demişdim ki, yəni çalışacağım onları dəmirlə əvəz edeyim. Dəmir qab elədi ki, həm günlük istifadədə, həm də ki, içində nəsə qaynatmağa, hətta yemək bişirməyə bəzən olur. Mən doğuğa da bişirirəm, yəni rahatdır da. Ona görə belə qablar almışam. Çoxdur bunlar. Görürsünüz, bunların hamısında aktiv şəkildə istifadə edirəm. Yəni lazımsız burada bu hissədə ən azından heç bir şey yoxdur lazımsız. Bura baxmaq istəyirəm amma. Bunu düzəldim. Bunu aşağı düşürtdüm. Göstərim sizə. Bu heç, bu Malirovna qabdır. Bunları görürsünüz qızlar, hamısı razmerlə ayrı-ayrı vaxtlarda almışam. Yəni bu dəst halında deyil də. Bu belə qulplu qabdır. Baxın. Bundan biri də baxın odur, o qızıl rəngdə olan. Düz o qızıl rəng mən heç sevmirəm. O sadəcə başqa o rəngdə, yəni bu rəngdə həmin ölçüdən qalmamış deyə çarəsiz qızılı götürdüm. Yoxsa ki mən qızıl rəngi mətbəxdə xoşlamıram. Bunlar artıq illərdir ki mən bunları istifadə edirəm. Baxın. Fərqli ölçülərdə var. Bir də belə qulplu qab var. Qulplu dəmir qab eyni bunun böyüyündən. Bir də altda da ən böyüyü. Bunların sadəcə minusları bircə odur ki bunların alt hissələri baxın qaralır, belə qızarır. Bir də ki, bunun üstünə əgər vaxtında silməsəz, ləkə izləri qalır bunların üstündə. Amma belə təmizdir. Bunu da bura qoyuruq. Bu qabı da bura qoyuruq. Burada da ki, bu kuşqalardır, dəmirlərdən. Belə edeyim. Bu saxlama qabı idi. Dəstdən qalan bir dənə budur. O birisilər bilmirəm, yandı nə oldusa. Yadında deyil onların axırı nə oldu. Bu kuşqaları da işlədirəm mən. Bir sizinə də korundog eləyəndə və yaxud da nəsə az miqdarda belə dərin qab lazım olanda içində işlədirəm. Ya peçon üçün yağ falan istəyəndə belə balaca kuşkalarda işlədirəm. İndi bunu qoyuram yerinə. Bunu göstərdim. İndi bir də burada bunlar var. Bunlar da çox xoşlayıram işlətməyə. Düzdür, bu lap ən ucuz variantlardır dəmirin. Bunlar çox tez korlanır, korlanmaqla. Düzdür, istifadə edəndə çox şey asıldır. Amma mən bunları yəni çox işlədirəm də, çox sevirəm işlətməyi. Bir də bu qabdır məndə. Bu da görürsünüz, yəni vaxtında silməmişəm. Sadəcə elə belə qabın üstündə qurmağı qoymuşdum deyə su ləkələri qalıb üstündə. Yəni dəmir qabların pis cəhəti odur. Bu da ki, baxın üstündə görürsünüz sus yazılıb. Bu sus adətən termosların içlərində yazılır. Hansı ki dəmir keyfiyyətli olur, onun üstündə baxın belə sus yazılır. Daha çox məlumatlı deyiləm, yalan demiş olaram.
Burada sonra mənim sevimli süzgəcimdir. Nəysə bunu dəymirəm, düşürtmürəm. Bunu qoyuruq bura. Bunlara baxmaq istəyirəm. Çox güman ki, qızlar, çox güman ki, bunu bir də baxın bunu. Mən bunları yəqin çıxardacağam. 60 qəpik idi, yoxsa 1 manat 60 qəpik idi, dəqiq xatırlamıram. Bunu da o vaxtı nə alırsan 1 manat mağazinləri təzə çıxanda oradan almışdım 1 manata. Sonra bunlar çox bahalaşdı bir ara. Yaxşı şeydir, yəni düyü yumağa, qreçka, mərci yumaq üçün yaxşıdır. Amma mən işlətmirəm bunu, elə də çox. Bəlkə də dərin olduğundan niyəsə işlətmirəm. Bu ikisi çıxacaq. Həm də belə biraz çox yer tutur. Bu heç bunu mən çox istifadə edirəm. Bu da mənim sevimli qablarımdandır. Bunu qoyuruq yerinə. Belə. Yəni, yuxarıda nə var? Yuxarıda bunun içində heç bu krışqalardır, banka krışqalardır. Bu da aş süzəndir. İçində də plastik bundandır. Bunun içində toyuq falan döşəti alanda, yuyanda bunun içində süzürəm. Onu da eləmirəm də. Ona belə ət falan onun içində eləmirəm. Bunu da eləyirəm. Bu sırf onun içində. Yuxarıda da vərəqlər qoymuşam, sallanıb qalıb hamısı. Nəysə, buradan məncə bu qədər. Yəqin başqa bir şey buradan çıxartmayacağam. Buranı bağlayırıq. Bir də qızlar, baxın, bu qabdır məndə. Bunu da 50 qəpiyə almışdım. Bunu da mən çox istifadə edirəm. Elə eynən hər şey yuyuramda içində. Burada hal-hazırda salat üçün doğradığım şeylər qalıb, yuyduğum limondur, soğandır. Bunda da mərci, qaroq, çox şey yumaq üçün, yəni rahat da yığcamdır deyə bunu saxlayıram. İstəyirəm bura baxaq, qızlar. Hə, burada da məndə burada bunları asmışam. Bir də 2 dənə qazandır. Qazanları əslində bir yerə yığacağam. O hələ ki müvəqqəti buradadır. Bu mənim ən çox sevdiyim, ən çox işlətdiyim qazanlardandır. Bir də bu qazandır. Həmin o məni izləyən xanım baxırsa, özüm baxın bunu belə balaca götürmüşəm. Bu elə də bahalı bir qazan deyil. Bu dəmir qazanların ucuz olan variantıdır. Bunu da işlədirəm. Özüm belə balaca götürürəm qazanları. Çünki bizdə yəni ailə həm balacadır, həm çox yemək yeyən yoxdur deyə belə kiçik ölçülərdə həmişə bişirirəm. Bunların yerini dəyişəcəm sonra. Buradan heç nə çıxmayacaq. Bu köhnə miksirdir. Orada qəliblərdir, silikon qəliblər. Bura heç, buranı bağlayırıq. Sonra bura baxırıq. Burada belə qatma-qarış haldadır hal-hazırda. Deməli, buradan nə var? Burada əsasən məndə ədviyyatlardır istifadə olunan. Baxın belə. Mənim paprikam varmış. Sən bu deyəsən acılı paprikadır. Deməli, bu istiotu almışdım qızlar. Buna ağ istiot deyirlər də. KFC-nin demişlər ki, KFC pişirəndə əsas ingredientlərindən biri budur demişlər. Amma mənim heç xoşuma gəlmədi. Heç belə, nə bilim, qalıb bilmirəm bunu nə edimsə. Ya ataram, ya verərəm birinə. Burada nə var bizdə? Ədviyyat varmış. Xəbərim yoxdur bundan. Burada da heç nə. Bir dənə odur. Hələlik belə qalsın. Yəni, bu gündəlik məndə olan işlətdiyim, əldə işlətdiyim şeylərdir, ədviyyatlar. Baxın belə. Bu undur. Burada tyorkadır, yuxarıda da çay olan qabdır. Bu da ət çəkən maşının hissələri. Yəni, bura belə gündəlik istifadədir məndə. Un, bu bilsiz nə undur? Yəni, yayanda, xəmiri yayanda eləyəndə ki, un olur. Yəni, onu orada saxlayıram. Neyse, buranı da bağlayırıq. Əlim keydi, qızlar, inanırsınız. Burada da, qızlar, məndə baxın belə, yəni qazan adlı. Yəni yuxarı mən çalışıram ümumiyyətlə ağır şeylər yığmayım bacardığım qədər. Amma burada artıq çarəm yoxdur. Ona görə bunların hamısını qruplaşdırmışam bura. Burada da deməli nəyə baxmaq istəyirəm. Bu qazanın içində hələ ki undur məndə, hələ ki, amma onu inşallah dəyişəcəm, ora qoymayacağam. O çox az istifadə olunur məndə o qazan. Fokus tutmur niyəsə. Bu qazan da məndə çox istifadə olunur, alüminium. O 2 dənə də onlar da çoxdanın dəmir qazanlardır. Yəni sadə orta qiyməti olan dəmirlərdə, yəni bildiyimiz ağır qəşəng o bahalardan deyil. Burada da baxın qızlar, bu düzənləyicini belə qoymuşam. Yəni görün necə rahatdır. Bir düzənləyicinin sayəsində məndə bura nə qədər əşya yerləşir. Düz deyə bilərsiniz ki, iç-içə qoymaq olar. Yenə də bəzən görürsünüz ki, iç-içə mən qoymuşam. Amma iç-içə qoyanda da tavalar cızılır, teflonlar illah ki. Burada indi göstərəcəm sizə. Hə, deməli burada məndə 2 dənə tavadır Naturadan. Bunları demək olar hər gün istifadə edirəm qızlar. Bu qulpu çıxan tavalardır. Hər ikisinin qulpu çıxan variantdır. Özüm belə götürmüşəm ki, həm yumaq, işlətmək, həm də saxlamaq rahat olsun. Bunun arasına da baxın belə bundan qoymuşam ki, cızmasın bir-birini. Bu böyük razmerdir. Bu da Natura firmasıdır. Bu da yeni aldığım tavadır. İnşallah
Allah qismət eləsə, yəni durumuma baxır da. Mən əslində niyyətimdə var ki, bunlar artıq biraz istifadədən sonra bunları yəni aradan çıxardım. Bütün istəyirəm ki, dəstləşdirim, belə bir şeylər olsun da. Mən də bu tavalardan istəyirəm. Bu tavada keçən videoda sizə demişdim mən. Yəni keyfiyyətli dəmir, qızlar, keyfiyyətli dəmir bilmək istəyirsinizsə, indi göstərəcəm. Görürsünüz, 18-10 peçatı var üstündə. Yəni 18-10 varsa, yəni bu bilin ki, ən sağlam dəmir sayılır da. Yemək pişirmək üçün ən sağlam növüdür dəmirin. Bir də o bayaq göstərdiyim sus yazılan üstündə hansı ki sus yazılır. Onu da düzdür bilmirəm hansısa susun yanında rəqəmlər də olur da, bilmirəm dəqiq hansısa, amma o da bilirəm. Yəni bildiyim qədərli keyfiyyətli sayılır. Mən yəni ekspert deyiləm, nə bilirəm onu deyirəm. Bu cızılmadığından bunu belə rahatlıqla bunun içinə qoyuram. Bunu da bunun içinə qoyuram. Sonra burada nə var məndə? Belə çuğun tavadır, biyolundur bu. Bu da illərdir istifadə elədiyim tavadır, qızlar. Artıq neçə ildir mən bu tavanı nəyi var istifadə eləmişəm, bax. Çuğun da ümumiyyətlə keyfiyyətli tava sayılır. Yemək pişirmək üçün, yəni faydalı dəmirlərdəndir də çuğunun özü. Mənim zəif yerimdir. Tavalar, qazanlar. Mən tava qazanı tam dərinliyinə kimi hər yumada çalışıram ki, hər yumada mən tavanı təmizləyim. Görürsünüz, yəni həm altını, həm içini, həm buralarına, yəni bacardığım qədər hər yerini çalışıram ki, tərtəmizləyim. Yəni baxırsınız, bunlar məndə hər gün istifadədə olan tavalardır. Bu hələ ki teflon tavanı. Antijir baxıram ki, çox xanımlar antijir vururlar içinə. Teflon tavan üstü gedir. Yəni antijir ona ziyandır. Əslində belə dərindən baxsınız, baxın buna baxın. Bu qara indi olmasa bu mənim gözümdən qaçıb görürsünüz. Bu yağ ləkəsidir. Mən bunun üstünü sodanla sürtürəm və ya pastanla sürtürəm. Pasta buna ziyan eləmir. Amma mən buna antijir vursam ola bilsin bunun üst loyu soyula bilər. Ona görə hər yumada çalışıram ki, təmizləyim və bir də sizə bir məsləhət görüm ki, düzdür, qəşəng görsənir. Açıq rəngdə teflon qəşəng görsənir. Məndə də var. Amma əgər daim istifadə edəcəyiniz tavadsa, çalışın qara götürün. Görürsünüz, bunun içində hətta qızartı var. Belə qızarma hiss olunur. Çox istifadə olunur deyə artıq bunun yəni qarşısı mən ala bilmirəm. Çox sürtsəm də cızıla bilər. Ona görə çalışın qara götürün. Sonra burada məndə nə var? Ha, bir də bu tavadır. Bu da yəni gündəlik istifadə etdiyim tavadır. Hər gün istifadə edirəm. Hər gün deyəndə uşaqlara qayğanaqdır falan demək olar bunun içində istifadə edirəm. Bunu da görürsünüz. Yəni mən elə bilərsiniz bunlar heç bir istifadə olunmur. Hamısı istifadədə olan tavalardır. Sadəcə çalışıram, yəni təmizliyinə bunların diqqət yetirim. Belə bir qab var. Bunun içində əsasən süd isidirəm. Sonra kaşalar pişirmək üçün çalışıram belə rəng saxlayan şeyləri bunun içində eləməyim. Sarı köklü falan şeylər eləməyim. Çünki izi qalır. Bir dəfə deyəsən nəsə eləmişdim sarı köklə. Yəni onu güclə yudum, inanırsınız, getmirdi ləkəsi. Bir də bu var. Bu da eynən. Bunun içində də süd isidirəm. Süd, bir də kaşalar pişirmək üçündür. Bir də qreçka da pişirə bilərəm içində. Yəni ləkə saxlamayan yeməklər olanda bunları da ağ rənglərdə eləyirəm. Sonra burada məndə tava var. Belə görürsünüz şey qoymuşam arasına, yəni kağız qoymuşam cızmasın deyə. Bu balıq tavasıdır məndə. Bu alüminium tavadır. Bunda ancaq balıq pişirirəm qızlar. Bu İran tavasıdır. Bunu da həmçinin çalışıram təmiz saxlayım. Yəni setqalayıram, eləyirəm. Ona görə mən qab yumada, həmişə evdə videolarda qab yuyanda çox belə qazanları yumağımı göstərmirəm. Çünki mən bunları çox uzun müddət yuyuram. Bunlar da blinçik tavalardır. Çox qəşəng keyfiyyətli tavalardır. Dəqiqə. Bunu uzun neçə illərdir bunu istifadə edirəm. Hətta bu yazıqların içində mən lahmacun da pişirmişəm, qutab da pişirmişəm. Ona görə biraz içi qızarıb, amma cızılması falan yoxdur. Has Cəvhər firmasında bunları indirimdə almışdım o vaxt mən. Yaxşı firmadır. Yəni o səbəbdən mən getdim bu tavanı götürdüm ki, onlar çox korlanmasın. Çünki teflonu çox isitmək olmaz. Bu bilinçik tavasıdır. Bunları yığım yerinə qaydarıq yəni. Belə xanımlar, bunları yerinə yığdım hamısı. Baxın, yəni iç-içə bunları saxlamaqdansa belə saxlamaq daha rahatdır. Mən ümumiyyətlə iç-içə qab saxlamağı sevmirəm. Mənə çox çətin gəldi. Yəni onu qaldır, bunu götür, bunu qaldır, onu götür. Həm də bir-birini cızır, bir-birinə ziyan edir. Amma belə düzənləyici sayəsində baxın nə qədər yəni yer ekonomiya olur. Sonra bu panirovkam bura hələlik qoymuşam. İndi bunların arasında yəni heç nə çıxartmayacağam. Bu qabları da mən çox sevirəm. Yəni işlətdiyim qablardır. Bunlar süzgəclərdir. O vaxtı mən bunları çox ucuz qiymətə almışdım qızlar. Hələ birinci kanalımın vaxtından yadınızdadırsa, bəzi qızların bəlkə yadındadır. Bu 2 dənə qabı mən ucuz qiymətə almışdım. Bunlar baxın belə korzinkaya oxşayan qablardır. İndi məncə bu qablar çox baha olar. Belə materiallı qablar. Sonra burada bir dənə belə mayrovanlı qabdır. Bu qablar əvvəl necə ucuz idi. Mən bunu təsəvvür edin, Qubadan 5 manata almışdım. Təsəvvür edirsiniz bunu 5 manata. İndi bu 20 manatdan aşağı deyil. Bu mənim cehizliyimdən qalmadı. Bu da çox aktiv istifadə etdiyim qablardan da. Bunlar da salat falan qarışlandı. Bunları da eləyirəm. Bu da ki elbəli yəni 1 manatlıq qabdır. O da lazım olar deyə qoymuşam orada. Buradan heç nəyi də atmıram. Əslində mən çox yaxınlarda, yəni video bu kanalı açmamışdan qabaq
Burada reviziya eləmişdim. Ona görə belə çox atlası bir şeylər burada yoxdur. Sonra bu da alüminium qazandır. Çox istifadə etdiklərindəndir. Düzdür, indi alüminium qazanlar haqqında çox deyirlər. Ay ziyanlıdır, nə bilim nədir, filandır, beşməkandır. Biz də uyuruq onlara, düzdür. Alüminium qazan bilirsiniz də, yəni çox dəmir qaşıqla ümumiyyətlə cızanda eləyəndə ziyandır. Bir də içində yemək saxlamaq olmur da uzun müddət. Ona görə də o cəhətdən çətinlik törədir. Amma ki bizim nənələrimiz, qızlar, elə analarımız da ömür boyu alüminium qazanlarda yemək bişiriblər. Və bu da mənim cehizliyimdir. Bu ikisini də artıq düşürtmürəm, ağırdır onlar. Bunlar da istifadə edirəm, o tavanda istifadə edirəm, qazanda. Yəni belə mənim qab-qacağım bilmirəm, mən minimalist sayılıram ya yox. Yəni minimalist o demək deyil, qızlar, evdə hər şeyi tulladım, boşaltdım və oturdum. Əsas minimalist odur ki, nə lazımdır onu saxlayırsan, nəyə ki istifadə edirsən, onları saxlayırsan və burada nə görürsünüzsə bunların hamısını mən istifadə edirəm. Bura belə. Buranı bağlayırıq. Keçirik bura, görək burada nə var. Burada hal-hazırda bardaq vəziyyətindədir. Çünki burada da kəndə nələrsə buradan çıxacaq, gedəcək. Ona görə də belə qarışıqdır. O çuqun qazandır, doğa qazandır. Bunlar heç plastik qablardır, konteynerlər. Bunun üçün indi mən şeyləri qoyacağım. Termosları istifadə olunmayan. Burada da yəni bildiyinizlə ədviyyat zonasıdır. Hamısı ədviyyatlar falan. Burada da saxlayıram. Burada da eyni vəziyyətdir qızlar. Burada adətən suyu saxlayıram həmişə. Bu termosda yəni yumuşam. Bunu da götürəcəm. Yerinə qoyacağım. Bu vanillər bunlar da kəndə gedəcək. Ona görə görürsünüz hər şey belə ortalıqdadır qızlar. Bu siyahıdır. Kəndə nə gedəcək, nə getməyəcək. Bura baxmaq istəyirəm ki, buradan kəndə bu dəmiri apararam yəqin ki, bu kəndə gedəcək. Bilmirəm bunu kənddə biz nə edəcəyik? Qurudulmuş nanə cövhərdir. Bu da mənim nə bilmə, sok zapasları falan bura yığıram həmişə. Bu da səliqəsiz. Kofedir falandır. Bunlar burada mağazina aldığım şeylər bunun içində olur. Arxada nə var? Orada kuşqaların içində nəsə var, o quru yaşıl çay falan belə şeylər var onların içində. Buradan məncə heç nə getməyəcək kəndə. Bir vanillərdən başqa. Bura baxmaq istəyirəm. Qızlar, maşını saxlaya bilmirəm ki, səsi düşməsin videoya. Çünki tələsirəm, vaxtım yoxdur. Paltarlar hamısı yulmalıdır. Çox yaxın vaxtlarda inşallah kəndə gedəcək. Ola bilsin bu videoları hətta mən sizə kənddən paylaşdım, montaj edib. Buranı yoxlamaq istəyirəm. Düzdür, buranı mən bir dəfə razbirat eləmişdim. Videoyu da çəkmişdim. Amma o videonu ərindim sizlə paylaşmağa. Çünki o qədər belə xırda-xuruş uzun video idi ki, yəni özüm yoruldum baxarkən. Dedim siz üçün də yorucu olar. Ona görə paylaşmadım. Burada belə lazımsız elə də bir şey yoxdur. Sadəcə istifadəyə yararlı olmayan, baxın bu silikon qaşığı, bunu atacağım. Qırılıb artıq. Sonra nə var burada? Bu siyirmə ümumiyyətlə mənim heç xoşuma gəlmir. Bu mebeldə, qızlar, mətbəx mebelində normal siyirmə yoxdur ki, belə də dayaz siyirmə yoxdur ki, mən ora qabları, qaşıqları yığa bilim. Ona görə görün mən nə eləmişəm, qızlar. Bunu belə, baxın, alta düzənləyici qoymuşam, hündürləşdirmişəm. Ki, yəni, bir dənə bundan ötürü yer itməsin də. Bu boyda dərin polkanı mən itirməyim deyə, bura görün nə qədər şey yığmışam. Baxın, belə. Ona görə burada belə biraz qarışıqlıqdır. Silikon qaşıq özümə götürməliyəm. Düzdür, silikon qaşıq mən əslində istəmirdim işlətmək, zərərlidir deyə. Amma bəzi tavalar var ki, onları, bu taxta qaşıq onları cızır qızlar. Yəni, məndəki teflonları bununla işlətməyə çəkinirəm. Çünki bunun ucu mənə çox iti gəlir. Çarəsiz bu silikonları istifadə edirəm ki, cızılmasın. Bunlar qulplardır. Burada başqa nə var? Yəni, heç nə. Hamısı bildiyimiz salfetləri bura atmışam ki, nəysə, birdən içinə su falan getsə damcı da, heç nə paslanma eləməsin burada. Yəni, bütün nəmi canına çəksin deyə burada salfetləri qoymuşam. Hamısı lazımdır. Buradan heç nəyə atmıram, çıxartmıram. Bu belə. də alta baxmaq istəyirəm. Burada da məndə tava qapaqlardır, saxlayıram. Padnoslardır. Başqa da belə, yəni xırda-xuruş deyəndə, yəni dəmir dümür də ora yerləşməyən. Baxın, bunu bilmirəm, atım, atmayım. 100 ildir bunu işlədirəm. Bunun qulpu çıxıb, amma yəni işə yarayır da. Hələ ki saxlayacağım bunu. Bunu istəyirəm kəndə aparım. Bu bıçaqları mən çox sevirəm qızlar. Ən sevdiyim bıçaqlardır bunlar. Danışacağım bunun haqqında. Bunu kənd üçün. Sonra nə var burada? Belə qaşıq. Kənddə qaşıq var. Bu da qalsın hələlik. Bilmirəm, saxlayayım ya yox. Qalsın hələlik. İşlədərəm. Yəni, burada da hər şey istifadə olunan şeylərdir. Hər bir şey. Yəni, dediyim kimi buranı təzəcə mən hamısını yığış eləmişdim. Bu spagetti üçün olan qabdır. Burada da bircə bunu bilmirəm, neyiniyim.
Qalsın, qalmasın, amma qalsın. Heç nə, burada yəni lazımsız heç bir şey yoxdur. Hamısı lazımdır. Hələ ki bunu çıxartdım. Bu ikisi çıxdı. Bu kəndə gedəcək. Bayaq dediyim kimi bu bıçaq haqqında demək istəyirəm. Bunlar çox rahat bıçaqlardır. Əslində çörək bıçağı gedir. Amma mən bundan soğan da doğrayıram. Ucları çox gec korlanır bunların. Hətta itiləməyə çox vaxt ehtiyac qalmır. Düz bunu itiləmək olmur. Amma yəni yaxşı bıçaqdır. Xoşum gəlir. Mən bu tip bıçaqları çox işlədirəm. Bu heç bu atılacaq. Bura baxmaq istəyirəm. Burada nə varsa. Burada gündəlik məndə istifadə olunan qablardır, qızlar. Baxın belə. Görürsünüz mənim qab suşulkam var. Onu bura qoymuşam və içinə gündəlik istifadədə olan qabları yığmışam. Burada da kasalar. O arxada nə var? Arxaya baxmaq istəyirəm. Məncə onları da istifadə edirəm. Burada heç yəni. Bunları da sonra hamısına baxacağam. İçində xarab olan şeylər varsa kəndə gedəcək. Bura ən qarışıq şkaflardandır, qızlar. Bura hal-hazırda məndə lap da qarışıqdır. Bu şkafı düzəldən usta da ki, tez-tez, yəni deyirəm, ustanı tez-tez yad eləyirik. Baxın, ya şkafı düzəldən usta işini tam görməyib, ya da bunu bura qoyanlar. Baxın, birincisi ümumiyyətlə mətbəxdə bu qədər balaca mətbəxdə bu boyda radiator nəyə lazımdır, onu anlamış deyiləm. Yəni bunu bura kimi qoyublar, ona görə bura açılmır. Baxın, ən lazımlı şkaflardan biri, ən böyük şkaflardan biri məndə açılmır. Ona görə mən bura nə yığıram? Gəlin belə göstərim sizə. Burada deməli məndə çox gec istifadə olunan şeylərdir. Belə dərindən çəkim. Altda servizimi alta yığmışam. Çəkmək narahatdır burada. Burada məndə bu plastik konteynerlər. Bunlar hər gün nədəsə istifadə olunurlar. Yoxsa nə var belə. Bunu yığacağam, səlqəyə salacağam bura heç. Burada bildiyiniz baxın bunlar. Yəni başqa heç nə yoxdur. Meyvə qabısıdır, o dəmirdir, pişinti üçün. Burada qapaqlardır. Konteynerlərin qapaqlarını adətən ayrı saxlayıram. Tapmaq rahat olsun deyə, itbat olmasın deyə. Həm də belə bir-birinin içinə girmir də. Bunları da çıxardacağım. Sonra yuxarıda nə var? Yuxarıda bu hissədə günlük demək olar ki, gündəlik istifadədə olan qablardır. Mənim tripodum. Burada da baxın, qızlar, düzəlləyici qoymuşam. Bilmirəm, səsim gəlir, gəlmir. Qripim də keçmir ki, düzəməlli danışım. Baxın belə. Özüm bunları belə ayrı-ayrı qoyuram ki, mənə lazım olanda sırası götürüm də, yəni bir-birinin içində olmasın. Bu göy, bunu göstərmişdim də sizə keçən videolarda. Pişirmə qabıdır, soba qabıdır. Bu məndə dəst halındadır, sadəcə bunu tez-tez işlədirəm deyə bu da buradadır. Bunu qoyuram yerinə. Burada mənə belə rahatdır. Burada sonra nə var? Blenderi hələ ki bura qoymuşam, orada heç o sudur. Burada da böyük aşüzəndir. Bu aşüzəni də mən hərdən işlədirəm. Orada da belə tək-tək olan nələrsə, baxın, yəni işlətmədiyim şeylər olan da bura qoyuram. Kanlarda belə, yəni tək halda olan şeylər də, bunları hamısını bura yığıram. Nəysə, burada heç nə başa düşmədiniz 100%, çünki burada çəkmək çətindir, qızlar. Bura mən girə bilmirəm. İndi buranı da sərgiyə salacağım. Nəsə lazım olsa, buradan kəndə gedən bir şey olsa göstərəcəm sizə. Görüm nəyəsə aparacağım buradan ya yox. Bunların hamısının qapaqlarını çıxartdım, belə iç-içə yığdım bunları. Bu qablar da ki, mən bunları ata bilmirəm, qızlar, bilmirəm. Mənim yəni yaşadığım dövrdən qalma bir şeydir. Yəni nəsə belə şeyləri saxlayıram mən. Nəsə lazım onda pişik üçün bir su qoyanda və yaxud da evdə elə olur, toyuq təmizləyirsən, ondan at-xotlar çıxanda belə qablara yığıram, qoyuram bayırda pişiklər yesinlər. Ona görə baxın bunları tullamıram. Baxın belə qabları falan, bunları mən tullamıram. Əlim gəlmir tullamağa. İçində bulyon dondururam, misal üçün buzxanaya qoyuram, bulyonlar dondururam belə qablarda. Sonra yəni bir dəfə istifadədən sonra atıram. Burada belə biflardır. Yəni belə balaca tipçəkdir. Axırda yəni orada da görürsünüz hamısı yəni lazımlı şeylərdir. Bu qapaqların hamısını bura qoyacağam. Qapaqları da bura qoymaq istəyirəm. Bilmirəm yer olacaq ya yox. Yəni burada nə qədər səliqə eləməyə çalışsan da belə qabın içində heç çox səliqə olmur da qızlar. Çünki hər gün istifadə olunur, eləyir. Həm də ki video çəkə-çəkə mən siz üçün çox da səliqəli bir şey düzəldə bilmirəm. Çünki insan bir anda iki iş görəndə onun birini mütləq yarımçıq eləməlidir. Bu məndə neçə dəfə belə olur ki, mən video çəkə-çəkə hansı işi görəndə tam o işi görə bilmirəm. Qızlar, artıq axşamda bayaqları videomu yarımçıq qoydum. Günorta çəkdiyim videonu tamamlaya bilmədim. Buraları elə belə qoyub getdim. Maşınkadakı günortadan işləyir qızlar. Yəni bir paltar, bir reis çıxır, təzədən yenə qoyuram. Yəni kəndə gedirik, hər şeyi yuram evdə nə varsa, bütün pasteldən tutmuş paltara kimi. Ona görə də pauzaya qoya bilmirəm maşını. Burada da ki, bunları artıq sizsiz düzənlədim, yığdım. Bütün qapaqları bura doldurdum. Bunu da belə elədim. Bu onsuz müvəqqəti variantı. Bu yenə də dağılacaq. Çünki burada məndə həmişə bardak olur, nə qədər yığsam da. İndi bunu buradan götürəcəm. Bura qoyaram hələlik.
Neyse, indi bunu yerləşdirəcəm bura. Buradan kəndə heç nə getməyəcək. Bu hamısı mənə burada lazım olan qablardır. Bu da qapaqlar. Belə, buranı belə elədim. Burada bir xeyli yer boşaldı. Bircə bunu bura qoyacağım. Bura qoyacağım belə. Buna da bir yer. Bunu da yəqin bura qoyaram. Çünki plastikdir. Bütün plastiklə qab-qacalar hamısı burada. Deməli, məndə bütün nə qab varsa, hamısını siz gördünüz, qızlar. Nə varsa hamısı, baxın, göstərdim. Bir də zalda, komoddadır. İstəyirsiniz, oranı da göstərim sizə. Bir də baxın, qızlar, məndə qablar buradadır hamısı. Bir burada var. Burada da eynən, yəni bir hissəyi yığmamışam da. Elə eləmişəm ki, iki hissədə olsun. Çünki ağır qablardır, şüşədir, saxsı qablar, bunlar ağır olur. Bunlar gec istifadə elədiklərində. Bu əslində tez istifadə edirəm. Bunu gərək mətbəxə aparım. Baxın burada, yəni. Burada da eynən düzənləyicilər qoymuşam. Görürsünüz. Bunu mən burada qoymasaydım, burada məndə nə qədər yer itkisi olacaqdı. Baxın, bir xeyli qab da burada var. Bir də qablar. Baxın, buradadır məndə. Burada biraz belə qarışıqdır. Buranı da yığışdırmaq lazımdır. Əslində biraz qatma qarşı olub bu hissələr. İnşallah bura gələndən sonra bir əl gəzdirəcəm. Demək ki, falan hamısı buradadır. Baxın belə. Yəni məndə gündəlik, ümumi nə qab varsa hamısını göstərdim. Şükür Allaha ki, məndə qab çox deyil. O qədər sevinirəm qabımın az olmağına. Burada altda sok stəkanlardır. Belə, burada da eynən düzənləyici qoymuşam. Üstdə də, altda da elə eləmişəm ki, yəni şifonyerin, daha doğrusu komodun hər bir tərəfini istifadə edə bilim. Burada belə, bu da belə. Ortada başqa şeylərdir. Burada uşağın, nə bilim, şkafı, altda da ütüdür, çay dəsmaları. Bir də qablar məndə qaynanam dildə olmalıdır. Artıq o cehizliyimdən olan qablar orada korobkaların içindədir. Onları bura gətirməmişəm. Çünki istifadə etmədiyim qabı mən bura nəyə gətirim? Saxlamışam, inşallah uşaqlar Allahın izni ilə böyüyərlər. Onları da paylaşdıraram artıq. Yəni mən düzdür, əvvəl başa düşürdüm, mamalarımız o vaxt çətin idi vaxtlar, hər şey çətin tapılırdı. Ona görə də əllərindən nə düşürdü, alırdılar, qoyurdular. Amma indiki dövrdə düşünürəm ki, almaq düzgün deyil. Çünki hər ilin öz dəbi var. Düzdür, qabların keyfiyyətindən də çox şey asılıdır. Çünki artıq keyfiyyətli qablar çox baha qiymətə satılır. Amma yəni mən düşünürəm ki, mənim özümdə də kifayət qədər qab var, lazım olsa uşaqlara da vermək olar. Nəysə, buranı bayaqdan çəkirəm elə. Bunlar hamısı kəndə gedəcək, qızlar. Burada yağdır falan da, kənd sumkalardır. Yəni bayaq sizə dediyim kimi, məndə zal da, kuxna da, bu dəqiq hər yer baxın bu gündədir. Hər yer, hamısı gözümün altına qoymuşam ki, bilim ki, məndə nə var, nə yox. Bu qazanı da qoyacağım. Bayaq içində yemək var idi. Yemək bitdi indi. Onu da qoydum. Bilmirəm, qızlar. Yəni yazın sizə görə məndə qab çoxdur, azdır. Yəni nə burada nə var, hamısı məndə istifadədə olan qablarda. Yəni belə artıq deyim ki, nəyisə istifadə eləmirəm, yox. Axır ki, paltaryan dayandı. İndi rahat danışa bilərəm. Deməli, mən nə etmək istəyirəm? Bu reşotkaları, daha doğrusu aspiratorun setkalarına baxın nə gündədir. Bunu yumaq istəyirəm. Burada məndə çox vaxtı, qızlar, alt işıqlar işlədiyindən, baxın, bunlar yandığından bu hissə, yəni elementar olaraq yadımdan çıxır. Yəni buranı silmək mənim ağlıma gəlmir. Çünki bu işıq üzümə vurur. Yəni mən buraları görmürəm çox vaxtı. Yəni fikir vermirəm də, fikrimdən çıxır. Bu baxın qarışqa dərmandır. Bura hamısını mel çəkmişəm. Buna baxın qızlar, bilmirəm görünür ya yox. Görürsüz, hətta kameranla belə çəkirəm, yəni çox belə gözə çarpmır da, görə bilmirəm işığa görə. Amma indi istəyirəm ki, çıxardım hamısını, bunları yuyum. Amma öncə paltarları sərəcəm, çünki maşın yuyub qutardı. Yerinə başqa paltar atacağım, yuyulsun. Qızlar, gəlin sizə tez bazar göstərim. Bir-iki dənə şey almışam. Buradakı şeylərin bəziləri kənd üçündür, bəziləri ev üçün. Belə papaqlar aldım salfandan. Bu arada bunlar çox uzundur. Göstərəcəm sonda bunların ölçüsünü sizə. Sonra belə bir qayçı yoldaşım götürdü özünə. 8 manat 75 qəpiyə. Yəni özün öz saçını azalda bilirsən. Axır nəysə. Belə diş fırçası 50 qəpik. Bu kənd üçündür. Əvvəl diş fırçalarının hamısını soft götürdüm, yumşaq. Amma son zamanlar çalışıram orta götürüm. Yəni çox yumşaq olmasın. 50 qəpikdir bu da. Nədir? Belə bir adaptör. Bu da yoldaşım alıb. Bu kənd üçündür. Biomed diş pastası. Yenə diş pastası, şotqası. Belə saç üçün zapolkalar özümə götürdüm. 50 qəpikdir biri.
Bu da biri. Bunları çalışıram evdə olsun həmişə, sonra sınanda bir görsən adam istəyir əlinin altında olmur. Belə daraq götürdüm. Çoxdan bu daraqlara baxırdım. Görürsən rahatdır, rahat deyil, amma belə saçı biraz daradım bununla. Düzdür çəkildi, amma eyb yox, başımı yumalıyım onsuz da. Çox rahat görsən deyə mənə. Düzdür hələ tam daramamışam, amma heç elə bir hiss eləmirsən də ki, darayırsan saçını. Bu qiyməti də bunun 2 manat 70 qəpik idi. Mən belə salat və rəngdə götürdüm. Baxın belə dişləri. Məsləhətlidir məncə, yaxşı bir şeydir. Sonra burada heç nə. Bu qubqalar tez bazar elə orada kasanın yanından götürdüm. 90 qəpik idi belə süngərlər. Sonra yenə belə üçü birində diş şotkası götürdüm. Qiyməti 1.45. Dişləri yaxşı gəldi mənə. Sonra belə bir daraq yoldaşım öz üçün götürdü. Bu 1 manat 50 qəpik deyəsən. Dırnaq tutan kənd üçün 50 qəpik. Sonra 2 dənə bunlardan götürdüm yenə. Qızları 80 qəpik, 85 qəpik idi bu. Bunun birini kəndə aparacağam, biri ev üçündür. Belə Aquaphor 6 manat 50 qəpik kənd üçün götürdüm. 3 manat 20 qəpik deyəsən. Sanfito əl üçün maye, kənd üçündür bu. Bir də qızlar belə bir şotka götürdüm. Bunu mama üçün almışam. Verəcəm ona kənddə. Yəni belə ümumi gecədə hamımız yəqin darayarıq, amma əsasən mamanın. Adı mamanın, dadı hamının. 1 manat 60 qəpiyə. Belə ucu dəmirdən olan şotkalar saçı yolmur. Bunlar həmişə rahat darayır saçı. Baxın belə. Bunun pis bir cəhəti var ki, bu paslanır. Çox təəssüf ki, ola bilsin bəlkə çox bahaları paslanır, amma bu ucuz variantı yəqin ki, bu paslanır. Yəni arada şotkanı biz yuruq axı. Onda fikir vermişəm ki, pas atır. Eyb yox. Sonra belə zajqalka kənd üçün bu 1 manat 50 qəpik. Bunlar bu arada bahalaşıb qızlar. Kənddə olmazsa olmaz zajqalka. Bir də belə bunu da kənd üçün aldım. Qazın arxasına yapışdırmaq üçün baxın belə kənddə bizdə korlanıb artıq. Düzü biraz böyüyünü istəyərdim. Bu orada ən böyüyü idi olan variant. Biraz rəngi belə sadə olsaydı, çox belə naxışlı olmasaydı 2 dənə götürüb birləşdirmək olardı, amma eyb yox. Kənddə hər şey işə yarayır. Bir də belə dırnaq tutan. Bir dənə də belə çaşka götürdük qızlar. Malları qarışıq almışam, qarışıq marketlərdən. Bu qiymətini qopartmışam, indi bunu təmizləmək lazımdır. Satıcılar artıq dərəcədə xahiş edirəm. Baxın, bu qiyməti stəkanın altına vurun. Yəni bu zülmdür bunu yumaq. Elə bir ki, bilmirəm, qəsdən eləyirlər, yoxsa nədirsə dəhşətdir bunu. Ancaq yerə yağla ya da ki, atistonla, rastvaritellə yiyorsan. Çox gözəldir. Mənim o biri çaşkama oxşuyor. Bu da qəşəkdir. Bunu inşallah kənd üçün aldım özümə. 2 manat 75 qəpik idi bunun da qiyməti. Əslində istəyərdim dəstləşdirim, 6 dənə olsun. Amma indi belə şeylərlə məşğul olmaq istəmirəm, nə yalan deyim. Bir də belə bir çanta aldıq. Bunun içində uşaq üçün toxuma vasitələri, tikməyə, toxumağa aid şeylər. Düzdür, bu özü termoçantadır. Bunu 6 manat aldıq. 5 manat 95 qəpiyə. İçində yığmışam, yəni nələr lazımdırsa. Çanta var. Baxın, bunun içində belə iplər almışıq. Toxumaq üçün. Bilmirəm, uşaqda həvəs yaranıb. Görək nəsə öyrənəcək, öyrənməyəcək. 3 dənə belə toxuma ipi. Bu çantanı da 1 manata aldıq. Belə baxın, iplər inşallah bir dənə də şey götürəcəm. O kruq olur, toxumaq üçün, vışıfqa üçün. O sadəcə yox idi marketdə, ondan bir dənə də alacağım. Bu belə qəşəng ipək kimi parıltılı şeydir, saplardır. Biri 90 qəpik idi bunun. Burada fərqli rənglər var, görürsünüz, cürbəcür rənglər. Belə bir dənə qayçı götürdük. 1 manat 25 qəpik idi bu. Sonra bunun içində də, qızlar, bunun içində də krючoklar var. Bunu özüm bunun içində qoymuşam. Hərəsi bir nömrədir. Mənim başım çıxmır bunlardan. Axır oradan nə varsa hərəsindən bir dənə götürdük. Görək də uşaq həvəs elib. Bu ara əlimi kəsmişəm, görürsünüz. Belə bir çantaya qoyduq. Maraqlı görünsün. Düzdür, Temuda var idi dəstlər. Əvvəl istədi oradan alsın. Dedim Temudan həm şeylər balaca gələcək, iplər. Həm də ki, mən ümumiyyətlə burada tapdığım şeyi Temudan almıram. Belə nə ki burada var, yəni mən toxunaraq, baxaraq onu yaxından, biri var yaxından əlbət tutub hiss edirsən ki, material nədir, elə alırsan. Bir də var, onlayn sifariş verirsən, oturursan, o şey edirsən ki, görürsən necə çıxacaq, necə çıxmayacaq. Yəni Temu son çarədə. Belə qızlar, bu belə bir iki dənə yüngülvari bir şey, hələ çox şey qalıb, kəndə gedəndə almalı. Mənim vaxtım çatmır, heç cür qızlar. Heç bilmirəm bu videonu mən nə vaxt montaj eləyəcəm, heç nə vaxt çatdıra bilmirəm. Üstümüzə sağlıq, xəstələnmişəm, diş həkiminə getməliyəm. O, bu, axırda biraz aləm qarışıb bir-birinə. İndi alanda göstərərəm də, yəqin nəsə bir maraqlı bir şey olsa paylaşaram sizlə. Deməli qızlar, buna baxın, görün nə boydadır bu. Buna baxın, mega paket, çox qəşəngdir. Bundan birini də götürüm görək. Həmişə deyirdim ki, bu paketləri kaş biraz böyük eləyərdilər.
Baxın belə. Tam ən böyük razmerdə yəqin. Bu çox yaxşıdır. Həm bir siz əşyaların üstündə örtmək olar. Məsəl üçün mən kəndə gedəndə ədviyyat qabları, zətləri üstü toz olmasın deyə mən üstünə çay dəsmalı atıram. Amma indi bununla belə örtə bilərəm ki, toz basmasın. Çox qəşəngdir. Baxın qızlar, bunu demək istirdim mən. Bir təhər keçirtmişəm, necə gəldi. Düzdür, tam lap böyük də deyil, amma yenə də yaxşıdır bu. Üstdən belə keçirdirəm. Heç bir toz oturmur üstünə. Çox yaxşıdır öncə. Qızlar, çay dəsmallarını yumaq istəyirəm. Bayaqları qaynar rejimdə ağ köynəklər yudum. Ondan istifadə elədim. İndi deyirəm ki, hazır maşında təmizlənmişkən, çünki burada sadəcə ağ köynəklər yolub da yüksək rejimdə maşının içi də təmizlənib. Ona görə ürəklə çay dəsmallarını atıram. Paraşokun falan tökdüm. Düzdür, burada rənglər qarışıqdır. Ümid edirəm ki, bunlardan rəng çıxmır. Bilmirəm, yəni indi kimi bir yerdə yumamışam, sadəcə artıq tələsirəm deyə. Bunlar da yığılıb qalıb məndə ki, qaynar rejimdə yuyum. Belə 2 dənə rəng tələsi atıram. Bilmirəm, bu da içində qalacaq ya yox. Çox güman ki, tullayacaq qapıya yenə. Amma yapacaq bir şey yoxdur işlədmişkən. Maşın da pis gündədir. Maşında paltarlar tam qurtarandan sonra maşına da bir dənə təmizlik eləyəcəm. Hər yerini silib təmizləyib yuyacağam. Baxın qapağını falanını. Bu qazın altında oldu ki, maşın baxın belədir də. Mən də qapağını açıq saxlayıram həmişə. Nə qədər silsən də təmizləsən də baxın mətbəxdə maşın bu günə düşür. Nəysə, bunları göndərək yumağa. 60 dərəcədə yuyacağam. 60 dərəcədə yuyuram. 1 saat 17 dəqiqə qoydum, bəs eləyir. Bu qabı bayaqları yumuşam. Bunun içində yəni bunu mən sırf qızartmalar üçün almışam. Strips, nuggets, kartofel free. Həm balaca olduğuna görə balaca qabda yağ az israf olunur. Sadəcə bunların pis cəhəti, bu yəni çox ağır deyil də, o bahalı olanlardan deyil. Sadəcə bilmirəm neçə idi bu, 7 manat idi yoxsa 6 manat idi. Altı nazik olduğundan biraz tez baxın belə qaralmalar olur. Sadəcə qabın özü sarı olduğundan çox bilinmir, amma belə görürsüz də baxın bu qızarma ki var. Adətən bu dəmir qablarda xas xüsusiyyətdir. İndi bunu mən Pemaloxla yudum qızlar, amma getmədi. Ona görə bununla yuyacağam. Bilirəm ki, bu 100% onu aparacaq. İndi yuyandan sonra yuduğum halını göstərəcəm. Belə çünki ərindirəm, gətirib bura, ştativi taxmalıyam, göstərməliyəm. Yuduqdan sonra göstərərəm. Gözlədiyim kimi 100%lik nəticə əldə elədim. Baxın. Tərtəmiz oldu. Sadəcə bir şeydə ehtiyatlı olun. Görürsünüz, bu qab ümumiyyətlə rəngi qızılıdır da. Qızılı deyəndə üstdən yəni kraskası var. Hiss edirsiniz. Altdan sanki alüminium rəngdə belə bir rəngi gedib sanki. Yəni bunun bir xüsusiyyəti var. Bununla siz sürtəndə ləkəni götürür, amma qubqanın özündə görürsünüz ki, dəmirin rəngi çıxır. Ona görə belə biraz qızılı rəngli qablarda biraz ehtiyatla istifadə etmək lazımdır. Amma görürsünüz, yəni o qızartıları götürdü. Az-maz ola bilsin cüzi qalıb. O da ki, mən biraz ehtiyat elədim, çox sürtmədim, rəngi solmasın deyə. Belə. Amma adi metalik rəngli qablarda rahatlığına işlədə bilərsiniz. Məndə də az qalıb. Dibində qalıb artıq. Gəlir rastıma çıxanda alım. Əslində o bir qablarda təmizləyə bilərdim. Sadəcə həvəsim yoxdur. Ərinirəm. Çünki işim çoxdur. Onlara inşallah ki gələndən sonra. Yəni baxın qızlar, qazın kənarında ümumiyyətlə qazın üstünə fikir verməyin. İndi siləcəm birazdan. Adətən mən bu peçi çox az istifadə edirəm. Demək olar ki, bunu istifadə eləmirəm. Altda paltaryan olduğuna görə bunu risk eləmirəm qoşmağa. Çünki məsafə az da əridə bilər paltaryan maşını. Bunu kimlər ki çox istifadə edir, 100% bu ətrafda qızartılar olur dəmirdən. Yəni o dəmirin o qızartıları bu pasta 100% aparır. Bunu sizə garanti verirəm. Yəni bunlar məndən əməkdaşlıq edə bilərdilər poluna. Görün nə qədər reklam edirəm bunu pulsuz. Həqiqətən də yəni neçə illərdə onun faydasını mən görmüşəm. Bu da ki qızlar yenə bu dəmirlərə qayıdıram. Keçən dəfə çox qızlar soruşmuşlar ki, bəs dəmirlər hanı? Burada nə istifadə edirsiniz? Baxın qızlar, bunu istifadə edirəm. Bu köhnəsidir, bu təzəsidir. Sadəcə yenə bir məqama toxunmaq istəyirəm. Əgər qazınızın üstü ağ rəngdə və yaxud qara rəngdirsə, bunlarda məsləhət deyil istifadə eləməyiniz. Çünki bunlar dəmiri cızır. Məndə metalik rəng qaz olduğundan elə də hiss olunmur. Uzaqbaşı biraz polirovka versən, yəni düzələn şeydir də. Yəni burada kritik görsən, pis görsənmir. Düşünürəm ki, başqa rəng qaz olsa onda bilinər və yaxud da bura nəsə silikon ayaqlar falan belə bir şey düşünmək lazımdır. Və yaxud da ən yaxşısı qızlar, qaz alanda elə özündə hazır çuğun gözlər olur, xırda. Elə qaz götürün. Onu təmizləmək daha rahatdır. Nəinki çuğunlu. Baxın, mən belə edirəm, təmizləyirəm, qoyuram yerinə. Mənə bunlar rahatdır. Belə. Qızlar, az etləmişəm bunu. Özümdə boğuluram. İndi qaçacağım buradan. Belə yarı-yarı elədim. Çox istəyirəm ki, çalışıram ki, ümumiyyətlə buralara çox belə sıxırtmayayım. Yəni, ümumiyyətlə, azileti ona görə istifadə etmək istəmirəm ki, pıskırdanda biz görmürük, yəni onun çox xırda hissəcikləri. Burada məndə təmiz qablar var. Onun üstünə hopa bilər. Nə bilim, ümumiyyətlə mən sevmirəm də. Baxın, o çuğun dəmirləri işlətməməyimin səbəbindən biri də əsas səbəbi baxın bu azileti istifadə etməməyin dərdidir. Çünki iyisi dəhşətdir. Gözlərimi də yandırır. Mən buradan gedəcəm. Çox belə az hallarda, bəlkə ildə bir dəfə mən bunu işlədirəm ya yox. Yer evində yaşasaydım, həyətə çıxardıb orada işlətmək olur, amma belə
Belə yox qızlar, yəni bu adamı öldürür. Buradan qaçıram qızlar. Burada dayanmaq mümkün deyil. Elə pisiyi var. İndi iki tərəfə də açacağım. Skvazyak olsun, təmizləsin hava. Qızlar, mən sadəcə şokdayam. Bilmirəm, baxın, bu nədir belə? Görün necə reaksiya gedir. Sanki tüstü çıxır. Bu qabların hamısını yuyacağım. Baxın, hara kimi tüstü çıxır. Baxın, bütün hamısı qablarını hopub bu dəqiqə. Hər yeri hopub. Hamamda eləmək istədim. Sadəcə dedim, yağdı falan da o kanalizasiyalar tutular. Amma gerək hamamda eləyərdim. Dəhşət. Tüstüyə bax, tüstüyə baxın. Kızlar, bunları yuyub bitirdim. Amma inanın ki, mən də bitdim. Yəni, bu aziletin iyisi məni öldürdü konkret. Konkret öldürdü məni. Əslində bunlara azilet vurmaq elə də məsləhət görünmür. Çünki görürsünüz necə ləkələr qalır dəmirin özündə. Gələn dəfə inşallah, sadəcə mən vannanı çıxartmağa ərindiyim, böyük vannanı. İnşallah bunları nə bilim soda ilə, limon duzu ilə, belə şeylərlə. Əslində məndə var ya, oksigenli ağardıcı, onu töksəydim çoxdan təmizləmişdim. Ərindim sadəcə, amma inşallah gələn dəfə bunu eləməyəcəm. Azilet də ki, əlbəttə ki, təmizləyir, təmizləməyinə söz yoxdur, amma nəyin hesabına bir Allah bilir. Yəni mən boğuldum. İyi hələ də çıxmayıb, bütün evi bürüyüb, qızlar. Hər yerdə aziletin idi. Qabların hamısını da yudum təzədən, görürsünüz. Hamısını bir-bir yudum. Heç nə. Bu azileti çalışacağım bitirim və bacardığım qədər bunu almayayım. Əslində bu 2 ilə yaxın deyil məndədir. Yəni bayaq da dedim ki, ildə bir dəfə mən bunu işlədirəm, yoxsa işlətmirəm. Bir də qaldı bu yuxarı hissələr. Bunları da bilmirəm nə ilə yum. Çox güman ki, aziletlə yuyaram. Bunlar da tez olsun deyə. Amma indi yox. Biraz havası dəyişsin evin sonra. Dəhşətli qızlar. Məni çox pis tutur. Bilmirəm. Bəzi insanlar var, çox rahatlıqla hər yerə pıskırdırlar, təmizləyirlər bunu hər yerə. Amma məni tutur. Onu da bilirəm ki, tək azilet deyil, ümumiyyətlə hansı firmanın olur olsun, yağ çözücü, əgər həqiqətən yağı yaxşı çözürsə, istir fabriklik olsun, titiz firması olsun, porçözün olsun, nə bilim, o qədər firmalar var ki, işlətmişəm. Yəni hamısını iyi, əksəriyyətini baxın belə, kəskin iyi var. Əgər hansınsa deyir, bitkisəldir, iyi, azdır, deməli onun təsiri də azdır. Yəni bunu göstərdiyi təsir məlum məsələdir ki, onun tərkibindəki bütün o kimyasallara görədir. Əbəs yerə bu belə dəhşətli iyi yoxdur. Dəsmallar yolub qurtardı və tələni sizə göstərmək istəyirəm. Baxın, bu həqiqətən də işə yarayır. Görün necə qaralıb rəngi. Amma heç birinə rəng çıxmayıb qızlar. Bütün yəni ağ rəngdə olan dəsmalların hamısı yəni öz rəngindədir. Bilmirəm, yəni tələ öz işini görüb. Yəni bu rəngi tutub deyə elədi ya nədirsə, yəni qoymayıb ki, digər rənglər dəsmallar rənglənsin. Ola bilsin. Baxın bunlardan çıxıb, rəngi çox güman ki, görürsüz. Biri burdadır tələnin, o birisi bilmirəm. Burada bir dənədir, yoxsa 2 dənədirsə, o birisini hələ ki tapa bilmirəm. Tenis toplarını da görürsünüz. Yəni mən dedim ki, sizə tenis topları işlədirəm. İndi bunların hamısını sərəcəm. Çox sevindim. Biraz narahat idim ki, əsas bu dəsmallara görə narahat idim ki, ora rəng çıxar, amma şükür Allaha çıxmadı. Çox məsləhətli bir şeydir qızlar, alın bunlardan. Deməli qızlar, mən baxdım ki, videom çox uzanır. Ona görə fikirləşdim ki, artıq hazır nəticəni sizlərlə bölüşüm. Yəni çəkmədim də, nəyi necə elədimsə. Çox buraları təmizlədim. Taxdım hamısını yerinə. Sadəcə belə bilmirəm, baxın belə ləkələr kimi qaldı bunda, bilmirəm nədənsə. Amma əsas odur, yağı falan hamısı getdi. Burada şifr nə idi? Şkafların altında da bütün yağları təmizlədim, elədim. Burada belə tam görünmür işığa görə. Amma yəni hər yer təmizləndi. Sonra nə elədim? Fasadları da sildim. Heç özüm evdə olanda ev belə təmiz olmur. Sonra burada deməli nə var? Buradakı evdə qalan bütün artıq produktlar, ərzaqlar hamısını belə yığdım torbalara. Baxın. Dedim evdə qalıb qurtlanacaq, elə ondan saparım kəndə. Soyuducunu da barı təmizlədim. Buzxananı da bütün hamısını yudum. Sadəcə orada yenə ətlər var. Onu da göstərmədim. Bu qabı qızlar, deməli bunu ev üçün almışdım. Görün nə gözəldir. Duz qabı. Ağzı bağlı bir şey istəyirdim. Bu ev üçün almışdım bunu. Sonra dedim ki, gedim kənd üçün də alıram. Kənddə bizdə bayırda qalır da həmişə duz qabı. O da nəmişlidən islanır.
Getdim deməli, həmin gün mənim günüm deyildi. Niyəsə əlimi aldım, sürüşdü, qapaq düşdü, sındı əlimdən. Ona görə artıq da çarəsiz pulumu verdim, götürdüm. İkincini də almağa əlim gəlmədi. Çünki 1 manat 50 qəpik idi balaca bir qabın qiyməti. Ona görə yəqin ki, bunun qapağını buna qoyub kəndə apararam. Sonra rastıma çıxsa ev içində təzədən götürərəm. Yəqin belə olacaq. Bu kəndə gedəcək. Bu soyuducunun hissələri yumuşam. Deməli, bircə qaldı qızlar soyuducunun üstünü təmizləmək. Hə, üstünü də təmizləyəcəm. Vəsə yəqin ki. Qızlar, otaqda da vəziyyət baxın budur. Hər bir şey yığmışam. Hələ yenə də yığıram, tamamlamayıb. Bir də sizə bir şey göstərmək istəyirəm qızlar mən. Baxın. Belə bir pambıq almışam keçən dəfə. Bunu çoxdandır mən istəyirdim. Blogerlərdə görürdüm. Kinolarda da görürdüm. Axırda yəni çox xoşuma gəlirdi bunun görüntüsü. Mən də düşünürdüm ki, biraz düzü qorxurdum. Mən də çünki gül elə də yaxşı yaşamır. Nə yalan deyim. Almayım. Bu baxın belə uzun idi. Bunu mən 2 yerə bölmüşəm. Bu belə uzun, hardasa 1 metrdən də çox uzunluğu var idi. Mən də düşündüm, həm bu uzun, məndə elə qab yoxdur, çox uzun qoymağa, həm də dedim 2 dənə olsun da. Bunu kəsdim belə ortadan, qoydum suya, kök atdı. Daha doğrusu baxın bu hissəsi artıq kök atıb. Bu özü suda yaşayan bambukdur da. Dracena deyirlər, nə deyirlər buna? Xoşbəxt bambuk, adı belə gedir. Və yəni ruslar demişkən bulani bulaq. Kəsdim onu belə qoydum suya. Dedim tutar, tutmaz da ki, nə bilim indi baxarıq da. İndi baxıram ki, şükür Allah, baxın belə yeni şeylər açır. Tumurcuqlamağa başlayıb bu hissəsindən. Çox güman ki, bunda belə yarpağı çıxacaq. Çox hissəsində var. Baxıram deyib buralarda deyəsən şey eləmək istəyir, yarpaqlamaq istəyir. Əslində mən bunu əkmək istəyirəm qızlar torpağa. Bilmirəm bu məndə torpaqda qalacaq, qalmayacaq. GPT-dən soruşmuşam. Dediyinə görə qalmalıdır. Amma bunun hamısını inşallah qaydandan sonra eləmək istəyirəm. Bunu da düşünürəm ki, özümlə aparım yəqin ki. Çünki bunun suyu dəyişilməlidir. 7 gündən bir suyunu dəyişmək lazımdır. Yoldaşım da ki, bilmirəm, eləməyəcək yəqin. Mənə deyir ki, yığ apar deyir gülləri. Cəmi 3 dənə gülüm var, deyir yığ apar özündən. Çox güman ki, bunu apararam özümdən orada. Gözümün qabağında olsun. Çünki bunu çox sevirəm. Bu da ki, elə necə əkmişəm, elə də qalıb. Bu heç bu süni güldür. Bu yazıq da ki, dayı məndə, inanın qızlar, neçə dəfə bu çürüdü, inanırsınız? Bu uzun idi bütöv, yadınızda da. Bilmirəm nədənsə, yəni suyunu da elə tez-tez sulamırdım, eləmirdim, amma yenə də baxdım ki, yox, çürüyür, mən də kəsirdim. İndi ondan sonra baxıram, bir neçə yerdən yenə başlayır boyatmağa, bilmirəm, yenə. O gün gördüm ki, bu boyda olub, yenə saralıb, ucu kəsdim. Deyə bu hissə idi, deyəsən. Bu. Baxın gör, dibdən çürüyür, bilmirəm nədənsə. Səbəbin bilən varsa yazsın. Nəsə bu gül məndə yaxşı yaşamır. Bilmirəm torpağı azdır, nəsə bunu aparım, aparmayım, qalmışam belə. Belə qızlar, yəqin artıq yekunlaşdıraram vlog çünki çox uzun olur. Artıq inşallah kənddə görüşmək ümidi ilə. Bu videolarda 2 dənə videom var. Yəqin ki bunları mən kənddə montajlayacağam, onu da paylaşaram sizlə. Sonra da Allahın izni ilə həvəsim olsa kənddən sizə videolar çəkib paylaşaram. Növbəti videolarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Allah'a əmanət qalın.